Hicama həqiqətən lazımdır mı? Lazımdırsa onun bizə nə faydası var? Bir, hicamanın heç bir faydası yoxdur. Tam cəfəng bir fikirlərdir. Qəti şəkildə. Qəti şəkildə. Yəni çişli qan, mişli qan. İnsan bədənində iki cür qan var. Bir var venoz qan, var arterial qan. Qanda olan zəhərli maddələri təmizləyən orqanlardır. Qaraciyərdir, böyrəkdir. Kiməsə banka qoymaqla ora çişli qan yığılır. Bu cəfəng təbabətdən, insan fiziologiyadan başı çıxmayan adamların dediyi bir şeylərdir. Çox təəssüf edirəm ki, bəzən tibb universitetini qurtarmış bir adamlar bu hicama ilə məşğuldur. Bunun əgər tibb universitetini bitiribsə, anatomiya, fiziologiyanı bilirsə və hicam eləyirsə, deməli bu şarlatan və dələduzdur, bir mənalı olaraq. Mən Azərbaycan təbabət tarixini araşdırmışam və bu haqda kitab yazmışam. Yəni sizdə də var o kitab. Azərbaycanın təbabət tarixi 5 dövrə bölünür. Bir-birindən kəskin şəkildə fərqlənir. Birinci dövr ibtidai insanların, şamanlar və s. pis ruhlar var. Pis ruhlar bizim bədənimizə daxil olur və bizə xəstəlik yaradır və oradan qalıbdır ki, gecə vaxtı zibil atma. Çünki pis ruhlar zibilli pisliyin içində olur bizim bədənimizə. Dırnaq kəsməzlər. O bizim eradan əvvəl 7-ci əsrdə yaşamış şamanların qaynar suyu yerə tökmə. Sonra Azərbaycana gəlib İslam. İslamla bir yerdə bizə gəlib orta əsr Bağdat təbabəti. Bağdat təbabəti İbn Sinanın metodları əsasında idi. Bitkilərlə, otlarla və s.lə müalicə. Ondan sonra biz Rusiya ilə birləşmişik. Gəlib Rus təbabəti. Rus təbabətində artıq peşəkar həkimlər gəlibdir. Zemski vrac deyirlər və ailə həkimləri deyir və bunlar gəlib işləyirdilər. Sonra Sovet dövrünün təbabəti gəlibdir. Sovet dövrünün təbabətində biz daha inkişaf eləmişik. Bizim xəstəxana sistemi, dispanserizasiya və s. olub. Və 5-ci dövr müasir Azərbaycan təbabətidir. Çox maraqlıdır ki, 5-ci dövrdə müasir təbabətdə bizim bəzi həkimlər qayıdıbdır iqtidaizmə quruluşunun təbabətinə. Hicama şamanların elədiyi metodlardır. Eramızdan əvvəl 7-ci əsrdə olan bir şeylərdir. Və bunun heç bir əhəmiyyəti yoxdur, amma ziyanları var. Nə ziyanı var? Bax, o alətlər ki, var, kəsirlər. Tibb müəssisələrində onlar xüsusi neçə yüz dərəcə temperaturda, buxar təzyiq altında, avtoklavda dezinfeksiya olmalıdır, sterilizasiya olmalıdır. Və bu onların heç birinin avtoklavı yoxdur. Bu alətlər sterilizasiya olunmur. Hepatit C, spid, cürbəcür virusların bilavasitə daşıyıcılardırlar. Həmin o hicam eləyib kəsənlər. Onun qanını kəsir, sonra buna, həmin alətlə başqasına kəsir, sonra başqasına kəsir. Və düşünürəm ki, müvafiq qurumlar bu şeyləri nəzarət almadılar. Dünyanın heç bir yerində hicam adlanan bir şey yoxdur. Belə bir elmi tədqiqat işləri yoxdur. Sən banka qoyanda təbii ki, orada vakumun təsiri altında ora göyərir, orada qan laxtalanır, kəsəndə qan çıxıcıq da. Oradan çişli qanın, təmiz qanın, məsələn, bunun ümumiyyətlə mənası yoxdur. Heç bir elmi jurnalda siz bu haqda məqaliyə, materiala rast gələ bilməzsiniz. Yəni, əgər belə bir şey olsaydı, bu haqda elmi tədqiqat işləri aparardılar. Eyni şeyi zəhərlə bağlı da demək olar. Eyni şeyi zəhərlə bağlı demək olar. Bunlar hamısı psixoloji təsirlərdir. İnsan amma axı, rəsmi təbabət, yəni o ciddi diplomlu həkimlər də zəli qoyurlar axı. Diplom həkimləri də zəli qoyurlar, o demək deyil ki, bu belədir. Bazar. Almanya'da zəli qoyurlar. Bax, həmişə bax, ənənəvi təbabə. Xalisdə zəli qoymurlar. Xalisdə harada zəli qoyurlar. Nə bax, Amerikada zəli qoysunlar, Avropada zəli qoysunlar, cin çıxartsınlar, nə bilim, nə qarsınlar, belə şeylər olsunlar. Çöp də çıxartmırlar xaricdə. Çöp də çıxartmırlar.